On the Baja Raula. Baja Raula. Eat. Ay. Çok maral neden duruyor? Bak sen. Ataya çok gülürler yoksa sənə? Sence. Ataya çok gülürler yoksa sənə? Ona, ona, ona. Dice mənə. Dice mənə? Baxaq. Məncə. Mənə. Aferin. Allah'ım, Allah haqqımı araqlanmamışam evde yani. Gülürüm. Növbəti sualımız belədir ki, ata çok ağlayır yoksa sən? İndi sən de görüm. Ata çok ağlayır yoksa sən? Kim? Gece Rinat. Ne diyecek? Rinat. Rinat? Kardeşim. Ya yüzünü diyecek ya kardeşim. Baxaq. Baxaq. Mən. Mən. Açkı, bəy. Səhvdir. Bu yaxşı sualdır. Çok istiyorsan yoksa müşviqi. Aha. Ne bilir müşviq kimdir? Tanımıyorum müşviqi. Şuan beni yandırmış. Ay yok yok. Elhan hamı yemi deyir o. Arada çırkın mədəbdir. Müşviqi çok güzel. Bəs tanımırdı. Bəs tanımırdı. Adı, ola bilər şəkil göstəribilər ona. Müşviqi göstərsə tanıyacaq. Belə adını bilmirəm. Bilirəm. Ama müşviqi daha çok istəyirsən. Müşviq görürsən, əmirin balası. Evdə ən çox kim səs salır? Sən yoxsa qaqaşın? Deyəcək qaqaşım. Kim? Kim? Deyəcək, əgər sən və qaqaşım sual verəcək, qaqaşı deyəcək. O özünə heç vaxt deməz. Haa, görək. Qaqaşım bir də mən. Görmək, birinci o, birinci o. Ən çox eləyən odur. Növbəti sualımızı. Qaqaşəndə neyinir, qışqırır, yoxsa danlayır? Ata sizə əsəbləşəndə neyinir, qışqırır, yoxsa danlayır? Qışdırır deyəcək. Neyinir? Qışdırır. Qışdırır. Okey, baxaq. Mən qışdım o. Qışdırır. Qışdırır. Müşəm qışdırır. Möhkəm qışdırır. Hə. Vay, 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 vay. Ata ən çox səndən qorxur, yoxsa mamadan? Mamadan. Eşitdik, yolu eşitdik. Ay, ha, mama qışqırır, mama qışqırır. Ne fərq qışqırırsansa sən. Çünki buna tək qışqıranda o sığınır anasına da. Ama anasına deyəndə ki, tez onu sakitləşdi, o görür ki, ha, ya, ya, burada opşi gedir tema. Burada, bu hava başladı. Çəkirlər qırığa iş. Bu sualımızı eşidək, növbəti sualımız nə idi? Sakitləşir. Hə. Evdə patron kimdir? Mən. O mən deyəcək. Mən, məncə mən deməli. Gəlin. Pəyda. Patrondur. Pəyda. Evdə bu ən çox kim xərcdir, ata yoxsa ana? Ona xərcdir, mamadır, deyəcək mama. O fərq yoxdur ki, ona haradan gəlir. Ata. Ata. Səni qaldırıb dağ başını uşaq qübəsində. Yordu, yoxsa müğənni? Lux. Nə? Müğənnidir. Müğənnidir. Hələ bilmirəm, mən nə işə bağlar. Evdə anladırsan hamını, deyirsən, mən müğənnidir. Gedirəm pul qazanmaq. Musiqiyə daha çox nə eləyir? Evə geç gələndə, deyirsən, toylarım var da, yəni. Hədə, onu varım. Nə geç? Valla, çox danışdım. Nəsə elə oldu ki, elə alındı, çox danışdım. 5 saniyə. Gəl, baxaq, o bir sualların cavabları necə olacaq? Buyurun. İç. Oy. Atanın 3 yaşı var. 3 yaşı var. Atanın 50 yaşı var. 50 yaşı var. Ata evə neçədə gəlir? 3. Yəcək 3-də. Neçədsə 3-də. 3-də gəlir. Sən atanın balası, sən yoxsa ananın? Ananın, bir də atanın, inatın. Ən çox kim istəyirsən, atanı yoxsa ananı? Ananda, atanda. Hinatı da, özümü də. Özümü də. Ay, ay, ay. Çox şeydir, sevgi paylaşmışam. Gidəcəm, böyüyəndə gidəcəm qola. Hara? Qola. Qola gedəcəm, futbola. Hə, futbola. Futbolçu olacaqsan. İnşallah bu müsahibəni verəndə pulsuz olar Allah. Girəm. Səncə ata yaxşıdır, yoxsa İlməddin? İlməddin. Elməttin. Elməttin. Sizcə ata çox gülürlər, yoxsa elməttinə? Elməttinə gülürlər. Ömrüm. Nə bacarır? Kirvəsi delməttin. Hər ilə. Atalar böyüyəndə gedəcəm qola. Qola. Qola gedəsən böyüyəm. Atamın sən çox istəyirəm. Ay, ay, ay. Ata hamımızı çox istəyirəm. Ay, ay, Allah sağlasın. Allah bütün balalar.